Hazırda Tel Aviv'in merkezi küçelerinden birindeyik. Hansı ki bu küçelerde 2019 ilin oktyabrında büyük bir savaş var idi. Terrorçular məhz bu ərazilərdə yerləşən insanlara qarşı şiddət tətbiq edirdilər və indi terror təşkilatının üzvləri bu ərazidə olmasa da, yəni onlar tamamilə bu ərazidən çıxarılıb zərərsizləşdirilsə də hələ də ara sıra təxribatlar eləyirlər. Məhz ona görə də hazırda xəstəxananın olduğu ərazidə Tel Aviv xəstəxanasının, hansı ki bu xəstəxana məhz terrorçular tərəfindən yandırılmışdı. İnsanlar artıq bu xəstəxanadan istifadə edə bilmirdilər, lakin indi bu xəstəxana da təmir edilib və tam işlək vəziyyətdədir. Onu da qeyd edim ki, xəstəxana ətrafında bax bu cür qoruyucu deməli siperlər var ki, həmin bu qoruyucu təhlükəsizlik məqsədi ilə ora qoyulmuş siperlərin də orada olmasının məqsədi ola biləcək hər hansısa bir təxribatın qarşısını almaqdır. Hətta onu da qeyd edim ki, bax həmin bu xəstəxanaya xəstələrin gətirilməsi üçün də hətta zirehli ambulansdan istifadə edirlər. Nəyə görə? Çünki hər an, hər dəqiqə burada bir təxribat baş verə bilər. Məhz terrorçular tərəfindən qeyd edim ki, Türkiyə məhz bu ərazidə öz əraziləri ilə yerləşən sərhəd ərazisində Tel Aviv'də məhz PKK, YPG və digər terror təşkilatlarına qarşı savaşırdı.